Əziz əhmətənlər, mən Fuad Abbasovun Azərbaycan parlament seçkilərində iştirakını dəstəkləyirəm və Fuad Abbasova inşallah bu yolda uğurlar arzu edirəm. Arzu edirəm ki, Fuad Abbasov böyük səs çoxluğu ilə inşallah Azərbaycan parlamentinə seçilsin və Azərbaycan parlamentində də yorulmadan xalqımızın mənafiyi naminə inşallah çalışsın. Biz hamımız Rusiyada yaşayan azərbaycanlılar Fuad Abbasovu Rusiya telekanallarında doğma vətənimiz Azərbaycanı, qardaş Türkiyənin mövqeyini həmişə çox cəsarətlə, ədalətlə müdafiə etdiyini görmüşük. O cümlədən Rusiyada yaşayan bütün azərbaycanlıları həmişə birlikdə olmağa, bir yerdə olmağa, mehriban olmağa, ədalətli olmağa həmişə səsləyib. Biz də öz növbəmizdə Fuad Abbasovu Rusiyadan dəstəkləyirik və bu yolda inşallah ona uğurlar arzu edirik.